Çilidə güclü zəlzələ baş verib. Amerika Birləşmiş Ştatları Geoloji Xidmətinin məlumatına görə, zəlzələnin episentri Çilinin Antofagasta bölgəsindəki Tocopilla şəhərindən 22 kilometr şimalda yerləşib. İlkin məlumata görə, 54 kilometr dərinlikdə baş verən zəlzələ zamanı dağıntı və yönün fakti qeydə alınmayıb. Zəlzələnin maqnitudası 5.9 olaraq hesablanıb. Dünyada ən çox seismik hərəkətlərə malik ölkələrdən biri olan Çili, Alov falqası kimi tanınan sakit okyanusun seismik bölgəsində yerləşir.